mərhəmət duyğusu səndə yoxdursa, tutduğun orucun nə mənası var? Süfrəndə yoxsula yerin yoxdursa, bir ay ac qalmağın nə mənası var? Tərəzin çəkidə əyri çəkirsə, dilin zəhər kimi qəlb incidirsə, əlin rüşvət alıb rüşvət verirsə, qıldığın namazın nə mənası var? Yalandan and içib alver edənlər, arvaddan xəbərsiz əyri gedənlər, haqsızdan pul alıb haqlı edənlər, o həccə getməyin nə mənası var? Haram pullarıyla villa tikənlər, yetimin haqqını bölüb yiyənlər, şər atıb birini bədbəxt edənlər, öləndə Yasinin nə mənası var? Ha, nə mənası var? Namaz da, oruc da asandır qardaş, vicdanlı olmaq çətindir qardaş, əsl insan olmaq lazımdır qardaş, əməlsiz Quranın nə mənası var? Həqiqətən gözəl dedi ki, əsl insan olmaq lazımdır qardaş, əməlsiz Quranın nə mənası var?